Azərbaycan Xalq Cümhuriyyətinin fəal üzvlərindən biri olan Qaçaq Məcidin xatirəsinə həsr olunmuş 3 kəlmə, 3 güllə kitabının təqdimat mərasimi keçirildi. Bakı şəhəri Azər Kitab Evində təşkil edilən təqdimatda millət vəkilləri, müxtəlif sahələri əhatə edən ziyalılar və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak etdilər. Tədbiri giriş sözü ilə açan Mətbuat Şurasının sədri millət vəkili Əfratın Amaşov hər kəsi salamlayaraq 3 kəlmə, 3 güllə kitabının ərsəyə gəlməsindən ətraflı bəhs etdi. Diqqətə çatdırıldı ki, əsərin qəhrəmanı el arasında Qaçaq Məcid kimi tanınan Şəkibəyov Məcid Məmmədağaoğlu, onun silahdaşları Şəkibəyov Əsgər Ağa Məşədi Sadıqoğlu, Sultanov Məşədi Mehralı Hacı Kazımoğlu, Mustafa Ağa və digərlərinin 1918-ci ildə Şamxor davasındakı döyüş yolundan bəhs edir. Kitaba ön söz yazan əməkdar mədəniyyətçisi, filologiya üzrə fəlsəfə doktoru Rəhman Salmanın təbirincə desək, Qaçaq Məcid el-oba təşəbbüskeşi, xalqını və vətənini sevən bir insan olub. Daha sonra millət vəkili Rafael Cəbrailov çıxış edərək kitabın ideya müəllifi və buraxılışına məsul olan Eldar Əsgərovu təbrik etdi. Eləcə də kitab haqqında öz təəssüratlarını bölüşdü. Mən əvvəlcə bu kitabı yaradıcı heyətinə özlərim təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun deyirəm. Sözsüz ki, Çingiz müəllimə və Eldar müəllimə xüsusi təşəkkür vermək istəyirəm. Təəssüf keçin baxımından çünki təqdim olmuşumdur. Ona görə mən Arif müəllimin sözünün qüvvəti olsun, peşəkar ədəbiyyatçıların qarşısında bu kitabın bəlli dəyəri haqqında dəyərli fikirlər söyləyə bilməyəcəm. Nəzərə alsaq ki, hüquqşünasam, amma bu kitabla bağlı tədbirə tamamilə başqa bir prizmanla yanaşmaq istəyirəm. Milli Məclisin deputatı Rafael Cəbrailov bildirdi ki, ötən əsrin dönüş mərhələsi olan 1917-1918-ci il hadisələri, ictimai-siyasi proseslər, çarın yerli nümayəndəsi olan Prastav Məcid Ağa Şəkibəyovdan da yan keçmir. Erməni millətçi təşkilatlarının terrorçu fəaliyyətinə cavab olaraq, Azərbaycanda ilk milli təşkilat, Difai Partiyası yarananda Gəncə bəyləri və şəxsən Məmmədəmin Rəsulzadə ilə yaxından tanışı olan Məcid Ağa Azərbaycanın Xalq Cümhuriyyətinin möhkəmlənməsi və 1918-20-ci illərdə baş vermiş erməni-müsəlman savaşında Qərb zonasının soyqırımından xilas edilməsində müstəsna rol oynayıb. Vurğulandı ki, Çingiz müəllimin ürək yanğısı ilə qələmə aldığı el qəhrəmanı Məcid Ağa 1920-ci ilin aprelində Azərbaycan 11-ci ordu tərəfindən işğal olunandan ta 1930-cu ilin fevral ayının sonlarına kimi silahdaşları ilə Bolşevik erməni hökumətinə bir gün də olsa belə tabi olmayıb. Kitabın müəllifi Çingiz Dağlının 3 kəlmə, 3 güllə poeması olduqca maraqlı epizodlarla zəngindir. Bildirildi ki, 3 kəlmə, 3 güllə kitabı oxucuların masaüstü kitabına çevriləcək. Kitabın ideya müəllifi və buraxılışına məsul olan şəxs Eldar Əsgərov, redaktoru şair Vaqif Bəhməllidir.